10-cu sinif Cəbir, 10-cu bölmə, A variantı. Çalışma gördüyünüz bu çalışmadır. Sözsüz ki, tənlikdir, çünki dəyişən olan bərabərlikdir. Tənliyin kökünü tapmaq tələb olunur. 3x-ə hələ ki, əl dəymirəm. Məqsədim sağ tərəfdəki ifadəni üçlü şəklində gətirməkdir. Onda kök 3-cü dərəcədən 9-u yazıram 3-ün kvadrat şəklində. Və tanışlığınız var ki, irrasional ifadəni, bax bu şəkildə irrasional dədir, rasionallıq qüvvət şəklində yazmaq mümkün. Yəni, bu saat hal-hazırda mən bunu yaza bilərəm 3-ün üstündə. İçərdəki qüvvətin, çöldəki qüvvətə nisbəti, 2-nin 3-ə nisbəti. Riyazi dilində isək, kök 6 ifadənin dərəcəsini kökün dərəcəsinə bölməklə qüvvətə yaza bilərik. Əsaslar eyni olduğu nəzərə alaq, 3-lər gedir. X bərabərdir 3-dəki. Yenə tənliyi həll eləmək tələb olunur. Gəlin, parçalayaq. Gələcək üçün, amma gözünüz öyrəşəndən sonra bir də parçalamağa vaxt itirməyin. Ümumi ortaq vuruq kimi nə görürsünüz, onu da çıxardın. Amma hal-hazırda parçalayacağım. Çünki bilmirəm, ümumi vəziyyət nə yerdədir bu saat. Gördüyünüz, 3x qaldı yerində. Amma bu üçün üstündə x plus 1 nə demək idi? Əsasları eyni olan qüvvətləri vuruqlar ki, üstə toplama əməli formalaşıb. Onda 3 üstü x-i, sən demə 3 üstü 1-ə vurublar. Mən də yazdım, 3 üstü x, bıraq 3 üstü 1. Doğrudan da bunlar vuranda eləyəcək, x plus 1. Həmin ki, ifadə alınacaq. Bərabərdir 4-ə. Bunu iki cür fikirləşmək olar. Ya deyərəm, 3 üstü x-i çıxardıram ortaq vuruq kimi. Ya da deyərəm ki, 3 dənə 3 üstü x burada var, 1 dənə də 3 üstü x burada var. Gördünüz ki, mən çalı girdi. Toplayanda eləyir 4 dənə. Ya da, sizin üçün biraz daha aydın olsun deyə, deyərəm, 3 üstü x-i çıxardıram ortaq vuruq kimi. Bunu çıxartdım, onda yerində qaldı 1, üstə gələk. 3 üstü x-i çıxartdım, qaldı 3, bərabərdir 4-ə. 1 üstə 3 gəldim, 4. 3 üstü x bərabərdir 4-ə. Hər tərəf 4-ə böldüm. 3 üstü x bərabərdir 1-ə. Bilirsiniz ki, 0-dan başqa istənilən nədənin 0 dərəcədən qüvvəti vahidə bərabərdir. Bunu mən vahidin yerinə kefim hansı istəyirsə, ədəd istəsəm, bircə dediyimiz kimi 0-dan başqa, yaza bilərəm hansı ki, qüvvəti 0-dır. İndi o zaman lazımdır ki, burada 3 dursun. Onda 3 üstü x bərabərdir, 3 üstü 0 yaza bilərəm. Deməli, onda x bərabərdir 0. Yenə əsasları yeniləşdirməyə cəhd edək. Sol tərəf qalsın, 5 üstü x plus 1 bərabərdir. Bunu 5 üstü mənfi 1 yaza bilərəm. Onda mənfi vurulur surətə, daha doğrusu qüvvətə 2 minus x şəklində olur. Əsaslar eyni olduğu üçün yenə əsaslar gedir. Qalır qüvvətlərin bərabərliyi. Mənfi x bu tərəfə gəlsə 2x, 1 bu tərəfə gəlsə 1. X də bərabərdir 2-də 1 və ya 0,5. Yenə əsasları eyniləşdirək. 16-nı yazarım 2-nin üstündə 4 vurulsun x minus 3 şəklində. Niyə açmadım? İzah edəcəm. Sağ tərəfdə. Bu 2-nin üstündə 2-dir. Bu da 2-nin üstündə 2-də 1-dir. Fikirləsinizsə hamısını 2-yə gətirmək fikrim var. Və biz bildik ki, bayaq dediyimiz kimi, içərdəki qüvvəti, çöldəki qüvvətə bölmək olar. 4 vurulsun x minus 3-ü 4-ə böləndə 4-ə ixtisar gedir. Qalır sadəcə 2-nin üstündə x minus 3 və ya 4-ə 4 ixtisar gedir deyə bilərdik ki, x minus 3 qalır. Heç bölməkdən danışmıyoruz. Bərabərdir. Əsasları eyni olan qüvvətləri böləndə qüvvət üzəri çıxılır. Onda olur 2-nin üstündə 2-dən 0,5-ni çıxanda 1,5. Onda x minus 3 bərabərdir 1,5-ə. X bərabərdir 4,5-ə. Tənliyi köklər cəmini tapmaq lazımdır. Əslində, orta məktəbdən tanışdığınız var, bilirsiniz ki, 5 üstü x-i hal-hazırda bərabər t şəklində götürür, burada kvadrat tənlik vurmalıyam filan. Belə deyək, mən nə qədər mümkünsə bir o qədər əvəz etmək üsuluna getmirəm bu tənliklərdə. Burada mən nə təklif edirəm? Açıq aydın görünür ki, 5 üstü x-dən asılı kvadrat tənlikdir. Görürsünüz, burada 5 üstü x-in özüdür, burada onun kvadratıdır. Əmsallara fikir versəm, 1-dir, mənfi 6-dır və 5-dir. Təbii də, t əvəzləməsi aparmağıma ehtiyac yoxdur. Elə ki, dedaqlarım ki, VT yerimdə görə, əmsal 1 olduğuna görə, deməli, çevirmiş kvadrat tənlikdir. Elə ki, dedaqlarım ki, toplayanda 6 eləsin, vuranda 5 eləsin. Toplayanda 6, vuranda 5, 1-dən 5. Onu da yazıram, dəyişənim dedi, yaxı 5 üstü x-dir. 5 üstü x bərabərdir 1-ə, 5 üstü x bərabərdir 5-ə. Ondan sonra, 1-in əvəzinə yazaram, həmişə olduğu kimi 5 üstü 0, onda x bərabərdir 0 çıxar. Burada elə 1 olduğuna görə x bərabərdir 1 çıxar. Deməli, bir kökümüz var, iki kökümüz var. Bizə köklər cəmini tapın. Onda x1 plus x2 bərabərdir
bilirəm. Bir də bir şeyə toxunaq, bir məsələyə toxunaq ki, əksər halda belə bir çalışma görəndə uşaqlar köklər cəmi deyən kimi avtomatik köklər cəmi mənfi 6, müsbət 6 nəzərdə tuturlar burada. Doğru deyil, nə səbəbdən doğru deyil? Çünki baxın, o hansı köklərin cəmidir? 1 ilə 5-in cəmidir. 1 ilə 5 nəyin qiymətləridir? 500x-in qiymətidir. Amma bizdən fənnin kökü deyəndə fənnin dəyişəni nəzərdə tutulur. Konkret dəyişənimiz isə x-dir. İlk dəfə qəbullədiyimiz dəyişən kimi qəbullədiyimiz ifadə o başqa bir şey. Amma sadələşdirib tam axıra qədər gətirib çıxardan dəyişənimiz x-dir. Onda sona qədər gəlib sonra köklər cəmini və ya köklər hasilini götürmək lazımdır. Yəni bayaqki ikinci çalışmada olduğu kimi eyni prinsiplə yanaşaq məsələyə. Parçalayaq. Onda 3-ün üstündə x üstə gələk. 3-ün üstündə 3 bölünsün. Çünki çıxmadı bir dəfə. Orada toplamaydı vurulsun yazdıq. Burada çıxmadı bölünsün yazırıq. 3-də x-ə. Bərabər 12-yə. Kəsirdən azad eləmək məqsədi ilə hər tərəfi 3-də x-ə vururam. 3-də x-ə vuranda 3-ün üstündə 2x. Bunu 3-də x-ə vuranda məxrəc gedir, sürət qalır. Üstə gələk 27. Bunu 3-də x-ə vuranda 12 vuraq 3-də x. Hamısını keçirəm sol tərəfə. Səliqəni düzürəm. Yenə də fikir verin, bu dəfə 3-də x-dən asılı kvadrat tənliyi aldıq. Yəni toplayanda 12 eləsin, vuranda 27 eləsin, 3-dən 9. Onda 3-də x bərabərdir 3 və 3-də x bərabərdir 9. Açıq aydın görür ki, birinci kök 1-dir. İkinci kök isə 2-dir. Tənliklər sistemini həll etmək lazımdır. Özür istəyirəm. Burada açıq aydın görünür ki, əvəz etmə üsulu işləyər. 7 üstə qırıq keçirəm sağ tərəfə alınır. 3 üstə x bərabərdir 2 plus 7 üstə qırıq. Sonra harda 3 üstə x varsa yerinə onu yazaram. Vurub açaram 7 üstə qırıqdan asılı kvadrat təmin edəm. Onun sözü açıq mən o tərəfə getməyəcəm. Mənim fikrim belədir. Vyet teoreminə bənzər bir düşüncə ilə düşünəcəm. Fikir verin, bu bir ədəddir özlüyündə. Bu da bir ədəddir. Yəni bunların iriliyinə fikir vermir. Belə müəyyən bir ifadə olduqlarına fikir vermir. Deməli, fikir verək indi. Elə ki, axtarıram ki, onların hasili 63, fərqi isə 2-dir. Məncə, açıq aydın görünür ki, biri 9-dur, biri də 7-dir. 9-da və 7-dir, doğrudan da 63-dür. 9-dan 7-sini çıxanda 2-dir. İndi hansını hansına vermək məsələsinə gələndə, məncə, burada da seçim ciddi çətinlik öyrətməyəcək. Hər halda 7-ni 7-yə olan hissiyə, çünki onun qüvvətinə uyğundur. 9 isə 3-ün qüvvətinə uyğundur. Onda deməli, 3 üstü x bərabərdir 9 verərəm, 7 üstü y isə bərabər 7 verərəm. Onda x bərabərdir 2-yə, y isə bərabərdir 1-ə. Bizdən tələbi x plus y tapmalıdır, bərabər 3-ə. Deməli, bir daha fikir verək, uşaqlar. Sözsüz ki, bu hər dəqiqəliyində bilməm, ağınıza gələ də bilərdi, gəlməyə də bilərdi. Sizin üçün nə qədər aydın oldu, bilmirəm. Biz bunu Vyet teoreminə bənzər şəkildə fikirləşdik. Yəni, Vyet teoreminə sadəcə buradan fərq olunardı ki, cəmidir. Elə ki, də axtarırdıq ki, toplayanda filan eləsin, vuranda 5 məkan eləsin. Belə bir şey idi. Amma burada da çıxanda belə eləsin, vuranda belə eləsin. Yəni prinsip həm prinsip, düşüncə tərzi həm düşüncə tərzidir. Fikirləşirik ki, vuranda 63 eləsin, çıxanda 2 eləsin. Tapdıq 9 7 uyğun şəkildə hansını hansına vermək məsələsinə gələndə 3 üstü x-ə 3-ün qüvvətini verərəm. 7 üstü y-ə 7-nin qüvvətini verərəm. Amma yenə dediyim kimi bu sizə bir o qədər də yaxşı qayda kimi gəlmirsə, ağla gələrmi, gəlməzmi deyə şübhə edirsinizsə, əvəz etmə üsulu həmişəki əvəz etmə üsuludur. 7 üstə qırıq keçirdərəm bu tərəfə, 7 üstə qırıq üstə qırıq 2, gətirib burada yerinə qoyarım, vurub açıq kvadrat təmini əldə edirəm. Yenə tənliklər sistemidir. Əsasları eyniləşdirməyə çalışaq. Burada da 3-ün üstündə x plus 2, y minus 1 bərabərdir 3 üstə 0. Açıq aydın görünür, x plus y bərabərdir 2-yə, burada da x plus 2, y minus 1 bərabər 0 olmalıdır. Biri icazənizdən keçirəndir ki, bu müsbət 1. 6-6-a çıxaram. 6-6-a çıxanda, heç onu da sistem işə eləsəm. 6-6-da ikincidən birincini çıxaram. X-lər getdilər, 2, y-dən y-dən çıxanda, y bərabər, 1-dən 2-sini çıxanda, mənfidir. Bizdən tələb elədiyi x, y hasili olduğu üçün, deməli, y-nin qiymətini yerinə qoymaq lazımdır. Birinci də 7 bıraq. Onda olur x minus 1 bərabər 2-dir. Deməli, buradan alınır ki, x bərabər 3-dür. Onda x-in də qiymətini tapdıq, y-nin də qiymətini tapdıq. X, y hasili bərabərdir mənfi 3-ə. Tənlik 2 dərəcəli bir cins tənlikdir. 2 dərəcəli bir cinslə bizim ilk dəfə tanışdığımız o trigonometriya dərsində, trigonometri tənlikləri sırasında.
Burada da iki dərəcəli bir cins tənliklər var. Sadəcə üçlü tənliklərlə bağlıdır. Orada necə həll edilirsə, burada da eyni qaydada. Orada necə ki, sinusun və ya kosinusun kvadratlarını birinə bölürük. Burada da eynən ikinci dərəcədən olan qüvvətlərini birinə bölürük. Misal üçün, bunu açıq aydın göstərsəm, nədir bu? Bu 2 üstü 2x, üstə gələk, 2 vurulsun, 2 üstü x vuraq, 3 üstü x. Çıxaq, 3 vurulsun, 3 üstü 2x. Bərabər 0 şəklində. Fikir verirsiniz, 2-nin kvadratı var burada, 3-ün kvadratı var. Sonra 2 ilə 3-ün hasilinin burada müəyyən misli var. 2 misli deyən kimi alınıza bilirəm ki, gələ bilər. Onda elə müxtəsər olmaz üstürdü. 2 körləyən buradakı əmsaldır. Hər tərəfi onda bu kvadratlardan birinə bölmək lazım. Sözün açıq, mən həmişə üstünlük verirəm, böyüyünə bölürəm. Düzgün kəsir alınsın deyə bilmirəm. Belə həllə heç bir dəxli yoxdur onun. Nədənsə elə öyrəşmişəm. İllər boyunca da elə edirəm. Hər tərəfi böyüyə bölürəm. Onda bunu da 3 üstü 2 x-ə bölürəm. Bu ifadəni də 3 üstündə 2 x-ə bölürəm. Bu ifadəni də 3 üstündə 2 x-ə bölürəm. Bunu 3 üstü 2 x-ə böləndə qüvvətlər eyni olduğuna görə əsaslar bölünür, üst qalır. 3 üstündə 2, üstündə 2 x. Burada 3 üstü x ilə 3 üstündəki bu 2 ixtisar gedir. 2 üstü x-i 3 üstü x-ə böləndə yenə qüvvətlər eyni olduğuna görə əmsal qalır 2 vuraq. Qüvvətlər eyni olduğuna görə 2 bölək 3-dür, amma üstündə sadəcə x-dardır. Burada da eyni şey tamamilə olduqlarına görə ixtisar gedirlər, qalır 3. Diqqətlə baxsanız, yenə də kvadrat tənliyi aldıq. 3-də 2 üstü x-dən asılı kvadrat tənliyidir. Çünki burada özüdür, burada kvadratıdır. Yəni, t əvəzində məsələ təzə-təzə işləyirsinizsə belə şeylərə baxıra bilərsiniz. Buna t desəniz, onda bu t kvadrat olacaq. Yenə də şifahi tapa bilərik. Toplayanda əksəri götürmüş ikinci əmsal mənfi 2, vuranda isə mənfi 3 eləsin. Toplayanda mənfi 2, vuranda mənfi 3, yəqin ki, mənfi 3 ilə 1-dir. Bunda bir dəfə yazırıq, 3-də 2 üstündə x bərabərdir mənfi 3, bir də 3-də 2 üstündə x bərabərdir 1-dir. Bu bərabərlik mümkün olmayacaq. Üslü funksiyaların qiymətlər çoxluğunu yadınıza salın. Üslü funksiyalar yalnız və yalnız müsbət qiymətlər ala bilərlər. Onda mənfi qiymət almaq ehtimalı 0-a bərabərdir. 3-də 2x bərabərdir, üstü x bərabər 1-dirsə, onda bayaq yazdığımız kimi 3-də 2 üstü x bərabərdir, 3-də 2 üstündə 0, x də bərabərdir 1. Gələcək üçün, bərabərdir 1 gördüyünüz, x bərabər bir dəfəli 0 yaza bilərsiniz. Çünki, belə deyək, başqa qüvvətin üstü x-dirsə, 1-in üstü x bərabər 1-dirsə, sözsüz ki, x bərabər 1-dir. Amma birdən başqa-başqa dərin üstündə x bərabər 1 verirsə, deməli x hökmə bərabər 0-dır. Bir də daha bu aradakı gelişi yazmaya da bilərsiniz. Cəbirdə ehtiyatlı olaq. 0 əvəzindən 1 yazmışıq. Məsələn. Burada məcburi şəkildə artıq əvəz etmə üsuluna getməliyik. Çünki ifadə kifayət qədər iri ifadələrdir. Misal üçün deyək, minusunu bir t ilə əvəz edəsəm. 2 minus kökdə 3. Bunu bir t ilə əvəz eləsəm. Bir şey nəzərə alın ki, uşaqlar, bunlar qarşılıqlı tərs ifadələrdir. Haradan bildik? Qarşı tərs ifadələr nəyə deyilir sualını yadınıza salsaq, hasili bir əbər buna alınır. Doğrudan da bunu buna vursaq bir eləyir. Baxın, görün ya. 2 minus kökdə 3, 2 plus kökdə 3-ü vuranda kvadratlar fərqi alınır. Alınır 4 minus 3, 4-dən 3-ün çıxanda 1, 1-dən kök 1 çıxdı. Bunlar tərs ifadələrdirlər. Sonda mən bunun yerinə t yazdımsa, bunun yerinə 1 bölək t yazacağım. Bunu yazıram. T, üstə gələk 1 bölək t, bərabərdir 4-də. Hər tərəfi t-yə vururam. T kvadrat üstə gələk 1 bərabərdir 4-t-yə. Keçidirəm sol tərəfə. T kvadrat plus 4T plus 1 bərabər 0. Aldım kvadrat tənlik. Və başlayırıq həll edilmək. T bərabərdir. İkincinin kvadratı 16. Çıxaq. Birinci vuraq, axıncı vuraq 4. 4, 12. Bunda T bərabərdir. Əksəriyyə götürmüş ikinci əmsal 4 plus minus hesabı kök 2 kökdə 3. Və bölək birinci əmsalın 2 misli 2. Sürət məxrəci hər bəhət bölsəm 2 plus minus kökdə T-nin 2 qiymətini əldə elədik, aparıb yerinə qoymaq lazımdır. Bir qədər yuxarı qaldıraq. Onda bir dəfə kökdə 2 minus kökdə 3 üstü x bərabərdir 2 minus kökdə 3. Başlayayım bundan. Fikir verirsinizsə, əgər bu ifadə ilə bu ifadə demək olar ki, eyni. Sadəcə bu kökdədir, bu kökdə deyil. Mən bunu kök altına salsam, başına onda gerək kvadrat yazacağım ki, kök sıradan çıxsın, 2 minus kökdə 3-ün özü qalsın. Və buradan da açıq aydın görür ki, x bərabərdir 2-yə. Bu birinci kök.
Amma bir də yazsam ki, 2 minus kökdə 3 x bərabərdir 2 plus kökdə 3. Mən bunu istəsəm, əgər 2 plus kökdə 3, 2 minus kökdə 3 yaza bilərəm. Amma üstünə gəlib mənfi yazam. Mənfi 1 yazam. Nəyə görə? Çünki dedi, yaxı, bu ifadənin tərsidir. Çünki hasilləri vahidə bərabərdir. Onda belə çıxır ki, doğrudan da mən hal-hazırda plusu minusa çevirə bilərəm. Ancaq bircə şərtlə ki, üstünə mənfi 1 yazmalıyam. Digər kökə də uyğun gəlsin deyə. Kökün altına salsam onda mən bunu artıq dərəcəni mənfi 2 eləyəm. Buradan da açıq aydın göründü ki, ikinci kök bərabərdir mənfi 2. Bizdən ən böyük kökünü tapın demişdi, tələb eləmişdi. Onda bunu deyək.